saat 4'e kalmış diye mahkeme akkaz oldu. Böyle şuralar kadın hanım. Bu Azerbaycan halkı. Niye bu kalkmıyorlar, bir encam çekmiyorlar bu yazık anaların işte. Bu kadar haksızlık olmaz ya. Bak bu günün istisinde. Cemaat Gəncədən, görmedi de Gəncədən adam gelir. Görürsünüz bak, ya bir yerden gelen yoktu. Yani Bakı'dan gelen bir maşrutla gelen yok değil. Gəncədən duruflar buraya geldiler. Ve bu zulmü verirler. Bu insanlara, bu millete bu zulüm verirler. Zevk alırlar. Bu ülkenin memurları xəstədir. Anormaldılar ki insanların əzabından, əziyyətindən zövq alırlar. Ay İlham Əliyev, budur sizin idarə elədiniz ölkə. Sizin idarə elədiniz ölkənin xanımları küçələrdədir. Əsrində yorulduq axı biz. İnsafınız olsun, mərhəmətiniz olsun, vicdanınız olsun. Saat 3-ə məhkəmə təyin olun. 4 günü deyilər məhkəmə təxirə salın. Bu azlar, bu zəhəri bir gün qabaqda vəkillərim deyə bilmirdiniz ki, vəkillər gəlsin bizə xəbər eləsin. Səhər saat 10-dan 9-dan çıxmışıq evdən. Saat 10-da getmişim prezident aparatında. Bu adam əsgəri polislərin canlı ordunun arxasında gizlənir. Qəbul eləmir. Gedirsən Ədliyyə Nazirinə bir iki nəfər qəbul eləyir vəssala. Bu nədə bu ölkənin yəsi yoxdur mu? Biz dərdimizi kimə deyə müraciətlər boş-boşuna eləcənə pul veririk kağızlara. Vəssala. Qəbula gedirsən qəbul yoxdur. Kamran Əliyev çıxmır. Bu adam əsgəri çıxmır. Mahmud Əliyev çıxmır. Görüşə telefonla bizlə danışır. Nasrində hər kimi belə olacaq. Günahsız insanları içəri salmısınız. Bu bir apardığımız o istintak absurd, gülünç, iğrenç istintak. Bu iki daha insanları küçələrə salmışsınız. Hansını deyəksiniz? Hansını deyək? Bəsdir. Gəncə məhkəmələrində mən deyə bilərəm. Birinci gündən bunların şahidi olmuşam. Birinci gündən bu 58 nəfər adama iş oxudular. Bir ildən tutulmuş 18-i də kimi. İndi bu 10 nəfərin məhkəməsi gedir. Hər saat 3-də başlayan məhkəmə məlum şeydir ki, şahidə salmışam. Bu nəfərin qərarı bu gün Gəncə işi ilə bağlı Elmar Vəliyevə sui-qəsd törətməkdə ittiham olunan Yunus Səfərov və digər şəxslərin məhkəmə prosesi olmalıydı. Növbəti dəfə məhkəmə prosesi təxirə salınıb. Təqsirləndirən şəxslərin valideynləri etiraz edirlər. Onlara bildirilib ki, saat 3-də məhkəmə başlamalıdır, amma saat 4-də məlumat verirlər ki, vəkillərdən biri gəlməyib. Bu günləri həmin ailələr prezident aparatı qarşısında da aksiya keçiriblər. Yox, anarım var işte, rəhmətli anarım.